Kotor'da belə tarixi yerlərə malik olan yerlərdən biri sayılır. Qədim və gözəl küçələri belə tamaşa etmək, görmək, seyr etmək həqiqətən çox xoşdur. Hal-hazırda Trifon kilsəsi deyilən yerdəyik. Şəhərdən çıxdıqdan sonra həmin ta qarşıda sahil boyu gəzinti də etmək mümkündür və yaxud da istəsəniz hər hansı bir yaxtada dəniz turu da edə bilərsiniz.